Süsi təşəkkürlərimiz var. Əlinizdəki bu gözəl geyimlərə görə Günel və Günay xanıma sonsuz təşəkkürlərimizi bildiririk. Jeton Couture-a təşəkkürümüzü bildiririk. Məncə bugün biz çox gözəl görsənirdik. Paltarlar çox qəşəng yaraşdı. Ziyafət geyimləri və gündəlik geyimləri əldə etmək istəyirsinizsə, siz də mütləq Günay və Günel xanıma müraciət edin. Məhz Jeton Couture-a. Təşəkkürümüzü bildiririk.